Kəmalə Qaramollayeva bizim qonağımızdır. Salam, sabahınız xeyirli olsun. Kəmalə xanım, xeyir olsun. Hoş gəlmisiniz, salamlayırıq sizi. Hoş gördük sizi də. Mən də salamlayıram bütün yeni yuxudan duran tamaşaçılarımızı, sizləri salamlayıram. Hər kəsi salamlayıram, hər kəsə xoş gün arzulayıram. Gününüz uğurlu olsun. Minnətdarıq sizə. Səhnəyə geri dönüş eləmişsiniz. Bəli, artıq 2 aydır. Artıq 2 aydır və illərdir ki, səhnədə deyil. 7 il. Fasilə vermişəm. 7 il az deyil məncə. Bəli. 7 il fasilə verdim. Ancaq geri dönüşümün səbəbi də, yəni səbəb deyəndə Asif Kərimov, gözəl sənətkarımız. İlk olaraq biz gedişin səbəbini bilə bilərik. Gedişin səbəbi hər kəs kimi necə deyilək? Adətən necə olur? Ailə qurursan. Ailə qurursan, bəli. Sonra əslində ailə qurandan sonra sənətdən ayrılmaq fikrim yox idi sözsüz ki, sadəcə olaraq bir balaca problemlər yaşandı. Ondan sonra, yəni şükür Allah. Lakin də hər şey qaydasındadır. Lap yaxşı. Bəs geri dönüşün səbəbi nədir? Geri dönüşün səbəbi, geri dönüş deməzdim buna. Yəni, mən sənətimlə hər zaman məşğul olmuşam. Yəni, ki, müdafiə edilmişəm, oxumuşam, yəni, savadımı artırmışam, belə deyək. Bəli, xüsus olaraq onu qeyd etmək istəyirəm ki, Kəmalə Qaramollayeva sənətşünaslıq üzrə fəlsəfə elmlər doktorudur. Yeri gəlmişkən, bunu da qeyd edeyim. Elmlə məşğul olmuşsunuz. Bəli, konservatoriyada müdafiə etdim. Bu illər ərzində bekar oturmadım, belə deyək. Siz Bakıda yaşayırdınız, yoxsa köçmüşdünüz xaricə? Bir müddət köçdük, çünki biraz uşaq problemi oldu bizdə. 5 il övlad sahibi ola bilmədim. Ona görə məcburi şəkildə, belə deyək də, müalicələr üçün xaricdə yaşamalı olduq. Kəmalə, bax, izləyicilərimiz, tamaşaçılarımız illər öncə sizdən çox gözəl mahnılar, ifalar eşidiblər, şahidə olublar. Yəni, biz sizi Azərstarla tanıdıq, amma bildiyimizə görə, hətta siz Azərstardan əvvəl də artıq sənətlə məşğul idiniz. Bəli, məşğul olmuşam. Uşaq yaşlarından ümumiyyətlə mən məşğul olmuşam. İndi onu saymasaq əgər, çünki profesional səhnədə olmam. Profesional səhnədə, əgər xatırlayırsınızsa, Şərq Ulduzlar uşaq kollektivi var idi, Vagif Gərayzadəni. Xatırlayırsınız mı? Və həmin o yarışmada ümumiyyətlə çox ifaçılar var ki, hal-hazırda da elə ifaçılıqla məşğuldurlar. Bəli, məsələn, Safura çıxdı oradan. Orada bir yerdə idik biz sonra. İndi düzdür, bəziləri var, ailə qurdular artıq, ifa eləmirlər. Amil Həsənoğlu oradaydı bizimlə bir yerdə. Kəmal, tamaşaçılarımız nə gözləyir? Qısa olaraq, bax, bu haqda məlumat verərdiniz bizə ki, tamaşaçılarımız Kəmalə Qaramollayevadan nələri gözləsinlər ki, yeni işlər, yeni layihələr olacaqmı? Yeni işlər əlbəttə ki, nəzərdə tuturuq. Yəni, bu mənim işimdir. Mən bayaq qeyd elədim, tam şəkildə qeyd edeyim. Sənətkarımız Asif Kərimovla bir yerdə işbirliyimiz var hal-hazırda. Yəni, özünə də buradan salamlarımı göndərəm. Sabah xeyirli olsun. Təşəkkürümü bildirirəm mənimlə bir yerdə işbirliyinə başladığı üçün və yeni-yeni layihələrimiz inşallah ki, yəni ki, bir problem olmasa, sağlıq olsa. İnşallah ki, biz də sizə uğurlar arzulayırıq və elə yer gəlmişkən Asif mənim də salamlayırıq və növbəti ifanı işitmək istərdik sizdən. Olsun, ilk dəfə elə 2 ay bundan öncə sözləri və musiqisi Asif Kərimova aid olan bir mahnı ilə gəldik və uğur qazandı sözün düzü, sevildi. Klipini də təqdim edəcəksiniz, görəcəklər. Təbii, buyurun, eşidək.